Abanfar kurban olum istə gələ xidmət və istə gələk Hər kimin ki köylü isteyib beynul hərəmində bu sinəni vıraq, sizi Allah ucadan nesin ondan sonra ay hacay bərmasından istifadə eləyə. Qurban olum qeyrəti. Qurban olum İstə gələk, istə gələk. Ey məni avhərə qoyan, ey məni avhərə qoyan. Ey məni avhərə, ey məni avhərə qoyan. Gəlmişəm imdada oyan